Hər vaxtınız xeyir. Washington'dan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Barack Obama həlak olan polis zabitlərinin dəfn mərasimində iştirak edir. Bağdatda daha bir intiharçı hücumu törədilib. Singapurda 4 Bangladeş vətəndaşına hökm oxunub. ABŞ Prezidenti Barack Obama snayper hücumu zamanı həlak olan 5 polis işçisinin dəfn mərasimində iştirak etmək üçün Texas ştatının Dallas şəhərinə səfər edir. Bu, Obamanın prezidentliyi dövrü kütləvi qətl hadisələri ilə əlaqədar 11-ci çıxışıdır. Ağ evin sözcüsü Josh Earnest bildirib ki, prezidentin müraciəti təkcə Dallas şəhərinin sakinləri deyil, bütünlükdə Amerika xalqına ünvanlanıb. Mindən çox insan bazar ertəsi günü Dallasda həlak olanların xatirə mərasimində iştirak edib. Dallas şəhərinin polis rəisi David Brown polis işçilərini qəhrəmanlarla müqayisə edib. O deyib ki, polis departamenti öz missiyasını yerinə yetirməyə çalışır. Hazırda isə əsas məqsəd hadisə qurbanlarının ailələrinə dəstək göstərməkdən ibarətdir. Dallasda keçən həftə baş vermiş atışmada 9 polis zabiti və 2 mülki vətəndaş yaralanıb. Həbsdə olan transgender ABŞ əskəri Chelsea Manning'in vəkilləri onun intihara cəhd etdikdən sonra xəstəxanaya aparıldığı barədə mətbuatda yayılan xəbərləri bir həftədən sonra təsdiqləyib. Manning məxfi məlumatların açıqlanmasına görə məhkum edilib. Onun vəkilləri iyulun 5-i Kansas ştatının Fort Leavenworth hərbi məhbəsində baş vermiş hadisə ilə bağlı təfərrüatları açıqlamayıb. 28 yaşlı Chelsea Manning 35 illik həbs cəzasını bu həbsxanada çəkir. İraqda xidmət edən sabiq hərbi kəşfiyyat analitiki olmuş Manning 700 mindən çox məxfi sənəd, məxfi yazışmalar, videolar və hərbi əməliyyatlara dair hesabatları 2013-cü ildə WikiLeaks təşkilatına açmaqda günahkar tanınıb. WikiLeaks bu məlumatları daha sonra ictimaiyyətə açıqlayıb. ABŞ prokurorları bunu Birləşmiş Ştatlar tarixində məxfi sənədlərin ictimaiyyətə ilk ən böyük sızması adlandırıb. Manning'in sui-qəstə cəhd etməsi haqda xəbər ilk dəfə ötən həftə verilib. Xəbər orqanlarına ünvalanan e-maildə Manning'in vəkilləri ABŞ ordusunu məxfilik protokolunu pozaraq onun xəstəxanaya aparıldığı xəbərini ictimaiyyətləşdirməkdə ittiham edib. Onlar eyni zamanda Manning'ə bir neçə həftə həbsxanada yaxından nəzarət ediləcəyini bildiriblər. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. İraq paytaxtı Bağdadda intiharçının maşına yerləşdirdiyi bombanı şiələrin üstünlük təşkil etdiyi rayonda partlatması nəticəsində azı 11 nəfər ölüb, 30-dan çox insan yaralanıb. İnsident bugün intiharçı partlayıcı maddələrlə dolu yük maşınını Əl-Rəşidiyyə rayonunda meyvə tərəvəz bazarına sürdüyü zaman baş verib. Hücuma görə məsuliyyəti dərhal öz üzərinə götürən olmayıb, lakin bu hücum bu yaxınlarda qonşu şəhərdə IŞİD yaraqlarının törətdiyi hücuma bənzəyir. IŞİD hücumlarının intensivləşməsi terrora qarşı mübarizə səylərinə kömək məqsədi ilə ABŞ hökumətinin İraqa əlavə 560 nəfərdən ibarət əskəri qüvvə səfərbər etməsinə səbəb olub. IŞİD-in ötən həftə törətdiyi 2 intiharçı hücumunda 300-dən çox adam həyatını itirib. Singapurda 4 Bangladeş vətəndaşı ölkələrində törədilən terror hücumlarını maliyyələşdirmək üçün pul toplamaq ittihamları ilə həbs edilib. Bangladeş vətəndaşları çərşənbə axşamı ittihamları qəbul etdikdən sonra onlara hökm oxunub. Qrupun lideri 31 yaşlı Rəhman Mizanur 5 il müddətinə azadlıqdan məhrum edilib. Digər ikisi 2 il yarım, 4-cü şəxs isə 2 il müddətinə həbsə məhkum edilib. Bu 4 şəxs martın sonu və aprelin əvvəli arasında həbs edilən ittiham irəli sürülən 6 nəfərdən ibarət qrupa daxildir. Məhkəmə sənədlərində göstərilir ki, bu 6 nəfər Bangladeşdə IŞİD-in adı altında həyata keçirilən terror hücumlarının maliyyələşdirilməsi üçün 1000 dollara qədər pul toplayıb. Günahsız olduqlarını iddia edən digər 2 nəfər isə məhkəmə qarşısına çıxarılacaq. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.